ABŞ Senatının Xarici Əlaqələr Komitəsinin sədri Ben Cardin Azərbaycanın bu ilin noyabrın 11-də keçirməyi planlaşdırdığı Beynəlxalq Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konfransı öncəsi bəyanat yayıb. Bəyanatda COP29 kimi əhəmiyyətli beynəlxalq konfransın təşkili ev sahibi üzərinə ölkədə problemlərin açıq müzakirəsinə şərait yaradılması kimi məsuliyyət və gözlənti qoyduğu. Eyni zamanda Azərbaycanın bunu etmədiyi deyilir. Bəyanatda qeyd olunur ki, əgər Azərbaycan Avroatlantik icma ilə möhkəm münasibətlər yaradılmasını istəyirsə, biz Prezident Əliyev və onun hökuməti tərəfindən ədalətsiz şəkildə həbs edilmiş insanları azad etməyə çağırırıq. Bura erməni məhbuslar, o cümlədən pis əmək şəraiti və çovdar qızıl yatağında əməliyyatların ətraf mühitə zərəri ilə bağlı dinc etirazlar etmiş icma fəalları daxildir. Həmçinin Azərbaycanın beynəlxalq icmanın əhəmiyyətli üzvü və Birləşmiş Ştatların vacib tərəfdaşı olmaq potensialı olduğu xüsusi qeyd edilən bəyanatda əlavə edilir ki, bunun üçün ölkə sabiq millət vəkili Nazim Bəydəmirli, iqtisadçı Qubad İbadoğlu və Fərid Mehralzadə, vətəndaş cəmiyyəti üzvləri və fəallar Bəxtiyar Hacıyev, İlhamiz Quliyev, Anar Məmmədli və Tofiq Yaqublu, jurnalistlər Ülvi Həsənli, Məhəmməd Kəkalov, Sevinc Vagif qızı Nərgiz Absalamova, Hafiz Babalı, Elnarə Qasımova, Əziz Orucov və Ələsgər Məmmədlini azad etməlidir. Noyabrda keçiriləcək COP29 öncəsi mən Azərbaycan hökumətini insan hüquqları ilə bağlı öhdəliklərinə sadiq qalmağını nümayiş etdirməyə və adı qeyd edilən fərdlərin yubadılmadan azad edilməsinə çağırıram deyə bəyanatda qeyd olunub.